Baırsaqda olan disenteriya möbülləri 4 dəfə bölündükdən sonra sayıları 256 olmuşdur. İnsan ilkin neçə parazit sistası ilə yoluxmuşdur? Nəzərə almaq lazımdır ki, ümumi əmələ gələn parazitlərin sayı 256 olubsa və bu 4 dəfə bölmə nəticəsində əmələ gəlibsə, onda biz ilkin parazitlərin sayını tapmalıyıq. Onun üçün 256 paraziti əmələ gətirmək üçün, yəni 4 dəfə bölünmə gedibsə, geriyə doğru bölürük: 256, 128, 64, 32 və 16. Yəni əvvəlcə başlanğınız olaraq 16 parazit olub ki, bu parazitlər 4 dəfə bölünməyə məruz qaldıqdan sonra 256 parazit əmələ gəlibdi və 1 Sista insan bədəninə düşdükdə ondan 4 yeni parazit əmələ gəlirsə, 16 başlanğıc parazitin əmələ gəlməsi üçün insan bədəninə 4 sista düşməli idi. Deməli, düzgün cavab A variantı.